videosundan herkese selamlar dostlarım. Necəsiniz? Ümid edirəm yaxşısınız. Bugün TikTok'da TikToker Tomix iş başında. Bilmirəm dostlarım, elmas var mı, yoxdur mu? Mahnı da qoymuşuq buradan. Chatdə diskotekanı qoyub qardaşı oynayırıq burada özümüz üçün. Hop, hop. Dostlarım, birinci bura girək. Nə var burada? Fırtına vuruşu. Oy yeah baby. Nə baş verir ha? 69. Ay bəlya. Bu ha, əsədi rəqəmi. Qardırıq dostlarım. Hayda. O 69 Allah'ın olsun oldu. Dostlarım bu. Onu ne edirəm mən? Onu ne edirəm mən? Ha qaqaş. Mən onu ne edirəm mən bunu? İlahi pərvədik. Bunu niyə qoyarlar da bura? Bunu nə ağıldan qoyurlar bura? Oyda, bu qarina var ha, təmiz özüm buraxıb. 300, mən nə qədər verdim? 200 elması mən şəxsəm zır sandığına görə vermişəm mən. Oy bura, bu nədə ola? Look at! Mortal Kombat'da şey var o başında. O nəydi adı yadından çıxdı. Hopşum ondan. Atdım o mürəyim, nə var da yox, sağmaçıldı. Nəysə, başımı konsantre video çəkirik. Şurada. Dostlarım. 699. 1000 getdi buna. Allah olsun, Allah. Bunun qiyməti 1000. Dəyər buna. Uşaqlara dəyər buna. Nəysə, Allah, gəlmişik bir də. Bu kadar gelmişim sonra dirik dəyər. Dirik o... Neysə. Demedim daha. Qalat edirsən axıra kimi elə də. Aha. Gözdə bir dən ifadəni alaq. Görə nə ifadəsidir. Hanı bu ifadə? O. Bu giriş effektidir. Otağa. Oh yeah baby. Bir daha risofkalıq eləyə, risofkalıq eləyə, gözlüyüm ilə. Canlı yayında olmayanda, Tomix, elmas xərcləyanda nə eləyir? Bronz yox, gümüş. İndən baxaq ala. Mən istəyə atdığım ümumiyyətdə. Davet kabul et, otomatik eşitləşmə. Bir dəqiqə gözlə. Bunu necə atırdılar dünyada var? 1000 dərəcə ustaya kimi. Ay da, mən dəliyəm Allahın da olsun. Mən də deyirəm. Oy, bu nə oldu oğlum? Görməyibsiz uşaqlar. Bunu görməyibsiz. O de. Görməyibsiz, qaqa. Kamalov, nə tərsə, qoqacım. Mən otağa girəcəkdim axı, nə oldu? Vay dədə, hey. Aleyküm, salam ürəyim. Aleyküm, Tomix, necəsən? Yaxşı ürəyim, çox sağ ol. Siz necəsiniz, nə var, nə yox? Mən də yaxşıyam, sağ ol. Yaxşı günümüz olsun. Ələ belə salamatçıdır, ürəyim. TikTok-dayıq, açdıq dedi, bir dənə ələ belə giriş effekti edək. Salamlar olsun, hamı ekran tıklasın, hamı ekran tıklasın, jetonlar atılsın. Qoqa, sən elə başla da TikTok-a. Nə bilim, mən klandan da çıxdım. Ay, belə. Sən o sözümün altında klan axtarıram mənası var, ürəyim qurban. Mən belə hiss elədim. Privaya təşəkkürlə, ürəyim, cibin dolu olsun. Yox, PV klanına girmişəm, sizin klanda yaxşıdır. Can, ova. Kasa da bilməyəcəm. Əcəb edirsən, qaqam. Uğurlarınız bol olsun, uşaqlar. Özünüzə yaxşı baxın, öpürəm sizi. Bir dənə skrin eləyim, bir dənə skrin eləyim. Elə, gözlə, gözlə, oy, belə, canova, belə. Partlayış, bro, bir dənə maska bir dənə belə. Süper. Öpürəm, rey. Sağ ol, tabi. Bu aradan getdik. Bir dənə də dünya istək. Aha, mıxın üstündə qalır, hala. Əsad! Bir dənə tuvalet spas eləmirdi, burada da tapdıq.
Ne ters şalan ne var ne yok? Abi canlıdan izleyirəm, elə girdim. Oy canavarım, acab elədin. Asad! Asadın uşağı qaldı, ha inşallah tapmışam, Asad var, oyuna başlayanda bu vəziyyətdə idi baba. Danışan kimdir mənlə? Canavarım sən, öpürəm sən. Kim? Ha, fan. Fan, Alçıpaç fan. Aa. O bu Alçıpaç şey deyil, ey qaqa, divarazada vururlar, ey. Arkadaşlık hattını kabul ediyorsan. Ay yaxşı, gel eladım kabul. Öpürəm sizi. Özünüzü yaxşı baxın. Salam necəsən Murad, yaxşısan? Yaxşıyam dostlarım, sağ olun. Sizler necəsiniz? Gözde bir dəndə soqqalıq dururam yanınızda. Ne? Oy da adam var. Oha! Stabi 7, 6, 7, A, 7. Qaqa indi girib oyna, Allah'ın dostu. Valla indi girib bu uşağı oyna. Atarsınız, Parmazon, Dark Show. Sağ ol, Tomix, necəsən? Yaxşıyam, sağ ol, sən necəsən? Yaxşıyam, oy, tılı götürür. Allah YouTuber'ın balası versin. Mirəm qurban, neçə yaşın var? 12. Oy, canavarım mənim. Bir de ifadə çək ala. İfadə 5 tane de. Biri budur. Biri aha. Biri budur. Biri budur. Biri budur. Biri budur. Baba, mən heç kimin sözündən indiyə qədər belə hərəkət edəmirəm. Heç kimə də belə hədiyyə atmaram da normalda. Düz deyir, kənarda atarım. Öz işimdir. Bir şey deyirəmirəm. Nasıl bir ifadən isə? Ürəyində bir dənə ifadə deyir. Yəni, sən atın, gedin. Mənə Tomix. Ha, sən. Ay, ay da Tomix məhdə. Gözlə, Tomix, girim ağızdan baxım. Bax. Bu nədir ola? Döşmən Madov. Qaqa, o nə addı? Başıma dönüm səni. Ay, qaqa. Dostdur o. Avar aleyküm salam, aleyküm salam dostlarım. Nəfərsən qaqa? Yaxşıyam, çox sağ ol. Sən necəsən? Yaxşıyam, yuxuda ifaq elə bil. Canavarımız. Nə oldu, ifadə sesə bilmiyorum bu. Dark Soul, bak gedirəm, bak qaqa. Baba, mən o qədər də belə insaflı deyiləm. Baba, bak gedirəm, ama baba, seçmədin sən hala da. Maşın ifadəsi var, o maşını sınıflandırır, onu yürüyorsun. Baxım alan neçə, nə qədər ki elmas girir mənə, baxım alan neyə. Nay, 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 nay. Hədiyələr aldadır. Silahlar, hədiyə bu deyil, maşın. Uy, bu deyil. Göttün, an baxalsın seçdin, sənin Allah balavı verməsin. Mən götürməyək də. Belə eləyək də, inşallah. Bak bunun yerine, bunu 4 nəfər ata bilərəm. Gülməyin var sənin. Mənim? Ha. Xeyr. Sənə bir daha gülmək. Mənə də qaqa. Aha. Parmazon gülmək. Yuxu de. Gözlə belə deyə, hani o şey? Ama bu adamı, bu mənə dostluğu qəbul eləmədin ha. Allah bana vermesin, hani dostluk vardı burada. Adı ne deyil, bir dakika. Dark Soul'du sende, hansıydı bunun adı? Neydi bunun adı? Dark Soul, ha buradadır. Kaka canlıda sen? Ha, öyleyim kurban, canlıda. Oy, oy dede. Gördün, gördün. Nuşican öyleyim kurban. Adam ne olur, madde ki hatta ne olur, o gül verme ifadesi var, ey. Bakım ala. Kaka, ben gülmem ne oldu? Aaa, her evi böyle de olmalıydı, ben gülmem ne oldu? Ben sizin haberiniz var, orada chatte var, bu dakika var, böyle bakırlar bana. Uy, bella, vaya, otağa girebilme, aaa, Tomix, gülme ifadesi anı. Terledim, ey, Allah'ın da olsun terledim. Gülme ifadesi bir dakika hanım gülme. Gülme buradadır. O burası gül istiyor. Aa gülmür yoktu. Gül baha da o. Başka ifade ister.
Yox da farmazon dostluq atı. Gülmək bahadır. Yox, yox, gülmək yox, obursun deyirəm. Gül istəyir, obursun, yox, ama... Ay, nə olar, kaka, çox böyük xoşəyimdir, ana. O elmasıb çatmır axı. Necə olacaq o? Ürəyim qurban. Onda ürəyindən nə keçir satdı, sən atmağın mənə hədiyədir. Oy, belə. Onda bir daha aşağı atım da, zır paketdən zatdan var orada, belə atam orada. Gözlə bir dəqiqə, farmazon anı. Farmazon. Ha bu farmazon batsın bu, hamısı da farmazon eləyib. Hanı bu farmazon? Tapa bilmirəm, körlaşmışam, qaş. Aa, farmazon, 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 danaray, farmazon. Mənə dostluğunda yoxsan sən, qaqa. Ürəyim qurban. Anı, haradasan bu? Farmazon anı, ha. Yeti qəbul elə də dostluğunu, niyə yoxsan sən, niyə çıxmırsan sən burada? Dostluğunda varam. The price of... Varsansa onda bomba kimi, onda baga kimi yəqin. Gözlə bir dəqiqə. Baga, mən o göy köynə yatarım. Aha, tapdım. 300 elmas. Nə şücan ürəyim qurban. İndi 300 elmaslıq göy köynə. Hə, dost... ona da xərç edin. Gözlə bir dəqiqə. Sənin neçə yaşın var? 399'dur. Sənin neçə yaşın var be? Ben kaka 14 yaşım var. Sağ ol kaka. Nuşican. Yüreğim sen. Ucuz varım. Az ne istirdin sen? Kaka gök oynay bari. Ha. Gök oynay. Oha. Gök oynay taptık. Hansı 299 olan ha? He. Ay sana bak. Kaka YouTube'da da canlı sen. Yo. Ama bunun adı niye çıkmadı? Ne yazdı? Hiç arkadaşın yok değil. Ama bu bana söz söz diye bu. Sözde ha. Hiç arkadaşım yok ne demeydi ala. Ben sana tapıram. Senin adın neydi? Dost Mammadov. Hamil dedi kaka. Böyle garip olmadı. Rövşen'in baktığına bak. Tüpürüm senin baktığına Rövşen. Gidip Rövşen'e düşecekti. Yani Allah bala vermesin ha Rövşen. Paz diye ömrüm o uşak. Aha. Aha, hoşuna, aha. Kaka 299 elmasın ne ifadet demem. Fark edemez. Ürəyim qurban şeye gelmişsin ha? Elmas satış yerine gelmişsin ha? Ay yaxşı lazım. Öpürəm sizi. Özde yaxşı bakın. Allah'a emanet. Kimin var adresi gelmedi? Dark Soul lan. Ama sen gir de mesaj yerine kardeşim. Yukarıya gir yüreğim kurban. Allah bala vermesin. En birinci sana atmış ama ben özde. Çok sağ ol. Nuşican yüreğim. Öpürüm sizi. Özde yaşı bakın. Lümbel ütelə düzmanı gedirəm. Sağ ol. Sağ ol.